Sosial media am böyük bir vaxt itkisi olduğunu bilirik də. Biz orada sadəcə istifadəçiyik, sadəcə alıcıyıq. Böyük bir şirkət tutalmalını satmaq istəyir. Baxır ki, mənim malımı alacaq insanlar filan yaş aralığında da, həmin yaş aralığında insanlar günün filan saatını sosial mediada keçirir və buna malımı satmalıyım. Bu barədə araşdırmalar var. İstər insanın özünü orda sosial mediada gördükləri ilə müqayisə etməsi, ruh düşkünlüyü, depressiya səbəb olma digət dağınıqlığına səbəb olmaqdan tutmuş beyinə qalıcı formada zərər verməyə qədər uzanır gedir. Və bu bütün bunlardan sonra insanlar qəbul edirlər ki, hə sosial media bizim vaxtımızı aparır, çox vaxt itkisə filan. İnsanlara deyəndə ki, yaxşında sosial medianı artıq tərk edib uzaqlaşaq bundan, insanların gətirdiyi əsasən 3 arqument olur. Deyirlər ki, sosial media 21-ci əsrin təməl, fundamental texnologiyasıdır. Sosial mediyadan kənar olsaq Onu da gedək bir kənddə və ya məşən içərisində ev tikək və başlayaq orada at sürməyi filan. Bu əslində bu cür deyil. Niyə? Çünki sosial media bir satış platformasıdır. Nədən ötürdü sosial media? Açılışda da dediyim kimi, orada bu sosial medianın məşhur böyük nümayəndələri var da. O insanların Facebook üzərində danışaq. Yaxşı, dəqiq olsun. Facebookda işləyən çoxlu mütəxəssislər var. Normal IT mütəxəssisləri və sair belə. Bir də var, bu bizim Facebookun qabağında oturmaq müddətimizi artırmağa çalışan adamlar, hansı ki onlar psixoloqdurlar ya da bunun kimi insan xarakterini analiz edə bilən insanlardır, insan davranışlarını manipulyasiya edə bilər. Bu adamların vəzifəsi ondan ibarətdir ki, rəngindən tutmuş reklamın verilməsinə ya da funksiyanın istifadə olunma şəklinə görə insanlara uyğunlaşdırılsın ki, mən bu gün orada yarım saat yox, 1 saat vaxt keçirdim. Bununla nə olacaq? şirkətlərə təklif eləyəcək ki, bax dünyanı 1 milyarddan çox insan gününün e, tutaq ki 3 saatını, 5 saatını məndə keçirir. Reklamın varsa mənə pulu ver, mən həmin insanlara göstərəm. 1 milyard insanı təsəvvür eləyin ki, bir dənə binanın içərisinə salıblar. Orda bir dənə ekran monitor var, orada şey göstərirlər. Göstərdiklərinə hər şeyə baxmalısan. Bununla Facebookun elədiyi şey aşağı oxura eynidir. Təməl texnologiya dediyimiz şey sosial mediya, bizə toxunan tərəfi ancaq bizi orada daha uzun müddət saxlamaqdan ötürü hansısa formada rəngləri ilə, hərəkətliliklə Bilmirəm indi o insan davranışlarını analiz edənlər daha yaxşı bilədilər. Ona uyğun bizi orada saxlamağa çalışdılar. Təməl texnologiya ondan kənardadır. Sosial media ilə heç kim kosmosa bir şey göndərmir. Hansısa bir xidmət yaratmırlar. Sosial mediya kənarda yaranmış bir xidmətin, kənarda icad olunmuş bir texnologiyanın insanlara təqdim edilməsidir ya da satılmasıdır insanlara hansısa formada satış platformudur. Başqa bir məsələ insanların daha belə karyera planlarına uyğun gəlir deyəndə sosial medianı məsəl tərk etmək deyir ki, yox onda mən necə iş taparam, mən necə inkişaf eləyərəm, şəxsi inkişafım, karyeram və s. Bu da belə deyil. Sosial mediada oturduğuna görə karyerasında uğur qazanan insanlar ancaq sizə o bir şirkətin malını götürüb sizə satan adamlardır. Ondan başqa heç kim deyil. Sosial mediada uğurları görsənən adamların uğurları sosial medianın yenə kənarındadır. Bu adam gedir, kitab yazır, dil öyrənir və sair və sair bir uğur qazanır hansısa formada. Onun sonra insanlar başqaları sosial mediada bir öz aralarında paylaşmağa, o adam haqqında danışmağa, o işi gündəmə gətirməyə Məsələ sosial media daxilində baş vermir, yəni həqiqi mənada bir karyera qurmaqdan ötrü, oradan kənara çıxıb həqiqi mənada tələbələri öyrədənib və onun üstündə konsentrə olub, sosial medianı söndürüb, oturub oxumaq ya da oturub işləmək lazımdır. Həqiqi mənada karyeradan ya da uğurdan ötrün. 3-cü məsələ biraz daha məsumdur. Deyir ki, gün ərzində onsuz da işləyirəm deyir. Yorğunluq olur. Axşam gəlirəm, açıram o Facebook olsun, Instagram olsun, hansısa birində biraz vaxt keçirirəm, belə gülməli pişik videolarına baxıram, insanlara baxıram filan. E beynimi boşaldıram, vaxtımı maraqlı keçirtmiş oluram, stresim azalır, istirahət eləyirəm bir növ. Bu əslində Tam olaraq elmi təcrübələrlə və kliniki təcrübələrlə təsdiqlənmiş bir məsələdir ki, sosial medianın bizə verdiyi zərər qalıcıdır və məsəl bu narkotik maddələrin istifadəsi qədər bir aldatıcı yaradır insanda. Yəni sosial mediada oluram gün ərzində biraz beynim başım dağılır, e, yaxşı hiss edirəm, özümü uzaqlaşdırdım, pis hiss eləyirəm deyil. Əksinə, orada qaldığımız müddətcə bizə ciddi ziyan vurur. Bunu əyani olaraq bir şey deyəsəm, öz həyatımdan təcrübə elədiyim. Karantin rejimi başlamamışdı bir müddət əvvəl, martın əvvəllərindən Instagramın istifadəsini azaltmışdım. Sonra martın axırlarına yaxın bu karantin başlayan dövrlərdə telefonumdan Instagramı sildim. Instagramda çox vaxt keçirirdim mən, normaldır. Dost-tanışların şəkillərinə baxırdım, bir də bəzi şeflər var, həmişə izlədiyim, balıq bişirirlər və s. onlara baxırdım və vaxtım çox gedirdi. Bu sosial medianın hilələrini bilirsiz də, baxırsan ki, 2 dəqiqəlik bir videodur. Desən 2 dəqiqə videoda baxım. Bir ailəf görürsən ki 3 saatdır 2 dəqiqəlik, 3 dəqiqəlik, 4 dəqiqəlik videolara baxıb-baxı keçmisən belə. Mən onu azalddım və yerinə biraz daha faydalı şeylər qoymağa çalışdım. Biraz dil öyrənmək istəsə əlavə elədim. Kitab oxumağa müəyyən qədər əlavə elədim və çox uzun zamanda ağlımda olan suallar var idi. Onları başladım xırdaxırdı araşdırmağa. Yuxu rejimin qaydasına düşdü nisbətən və ən əsası son 1 ildə mənim işlədiyim müddət ərzində ən böyük problemim idarədədi. Məni dillənən böyük problem oydu ki, çox ciddi diqqət dağınıqlığı var. Bir söz deyilir, hə deyirəm, sonra yadımdan çıxır. Bir şeyə konsentrə ola bilmirdim. Bir tapşırıq verilirdi, onu işləməyə başlamaq istəmirdim. Yəni bir tapşırıqdır, tutalım bir araşdırma eləyib və ingiliscəyə tərcümə edilib yazılmalıdır. O tapşırıq mənə əsəbləşdirməyə başlayırdı. Amma indi 2 aylıq fasilədən sonra və sosial medianı nisbətən azaldandan sonra biraz daha həqiqi həyata qayıdıb oxumağa, yazmağa başlayandan sonra indi bir tapşırıq gələndə ardıcıllıqla əvvəllə sonra hansı addımlar eləmək lazımdır. Bu cür e, həyata keçirə bilərəm. İndi hələ ki Facebook istifadə elirəm. O da E, bəzi səhifələr var, onların adminiyəm, ona görə bağlılıq çıxmağın mümkün olmur. Yaxın zamanlarda amma Facebook-u da azaldacağam və ancaq YouTube üzərindən indi mənim bu çəkdiyim məsələn bu video bir növ şəxsi arxiv kimi bir şeydir. Mən çəkib YouTube-a qoyuram, kim istəyir baxar. YouTube-u davam elətdirəcəm böyük ehtimalla normal qaydədə, amma geri qalan sosial media hesablarını, Instagram-ı zaten silmişəm telefondan, ümumiyyətlə hesabımı silməyi düşünürəm. Facebook-u da hər halda tamamilə hesabımı siləcəm və real həyata qayıdacam. Bir az söhbətdim. İçimdəki bütün sosial media nifrətini hamısını qusmuş oldum. Amma bəz həqiqətlər var ki, bu qutunun içindən kənara çıxıb bir həqiqi həyatı yaşamaq lazımdır. Vaxtı həqiqi həyata yaşamağa sərf etmək lazımdır. Bəlkə də qocalıram deyə belə fikirləşirəm. Qocaldıqdı insan vaxtın dəyərini bilən şəxsdir. Şey.